çətinliklərdə, bəla gələn zamanı. Elə ki, böyük bir bəla gəldi, ictimai bir bəla gəldi, bir xəstəlik gəldi. Dua eləyin. Əl özü qaldığın dua eləyin. Allahdan istəyin. Əl özü qaldığın dua eləyin. Hədisdə var, İmam Rıza əleyhissalam deyir, atamı yuxuda belə gördüm. İmam Kazım əleyhissalamı yəni. Gördüm, atam mənə yuxuda bu cümləni dedi. Məsumun yuxusu da elə həqiqətdir ya. Yuxuda atam mənə belə dedi, oğlum, İmam Rıza, elə ki, bəla çoxaldı bir yerdə, bir məntəqədə, orada bu zikir elə. Hansı zikir atacan? Ya Rauf, ya Rahim. Ya Rauf, ya Rahim. Ya Rauf, ya Rahim. Bu zikir eləyir. Ey Rauf, ey Rahim. Rauf adı Allahın xüsusi addı. Xüsusən bəla vaxtı deyirlər, bu adı işlədir. Rauf sözünü deyin. Rauf deyəndə sanki çəkirsən məhəbbət özvə. O həkim unutma. O həkim unutma. Ya, xəstəlik ola bilər, hə?